Şəmkir rayonunun Çaykənd kənd ərazisində içərisində 2 kişi, 2 qadın və 1 uşağın olduğu VAZ-2107 markalı avtomobil qarda batıb. Ətrafda olan şəxslər yardım etməyə çalışsalar da bu mümkün olmayıb. Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə məlumat verilib. Dərhal hadisə yerinə Şəmkir rayon Dövlət Yanğından Mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Aparılan xilasetmə əməliyyatı nəticəsində avtomobil təhlükəsiz əraziyə çıxarılıb. Maşında olan ailənin üzvləri 54 yaşlı Nürəddin Hüseynov, 52 yaşlı Tamara Mürsəlova, 19 yaşlı Nurlana Hüseynova, sürücü 28 yaşlı Elvin Hüseynov və 2 yaşlı Nihan Hüseynovlar hadisədən xəsarətsiz ötüşüblər.